Hər vaxtınız xeyir olsun. Bugün əlinizin altında olan ərzaqlarla çox asanlıqla hazırlanan bulko resepti paylaşacağım. İnanılmaz dərəcədə ləzzətli bulkudur. Hazırladıqdan sonra bəyənəcəksiniz. Xəmir edəcəyim qaba 1 stəkan ilıq süd, 1 stəkan ilıq su əlavə edirəm. Yarım çay qaşığı sarı kök, 1 çay qaşığı duz, 1 çay qaşığı təpələmə qurumaya, 50 ml duru yağ əlavə edib maya həll olana qədər qarışdırıram. Gündəni əlimlə biraz açıram. Açdıqdan sonra hazır içlikdən bir xörək qaşığı xəmirin üzərinə qoyub kənarlarını bükürəm. Bu şəkildə digər bulkuları da hazırlayıram. Bulkanı pişireceğim soba listini yağlayıp liste düzürem. Üzerini paketle örtüp koyuram yarım saat mayalansın. Yarım saat mayalandıktan sonra üzerine bir adet yumurta sarısı çekirem. Önceden isidilmiş 180 dereceli sobada 30-35 dakika pişirirəm. Artıq bulku pişdi. Baxa bilərsiniz, möhtəşəm bir bulku olur. Çox yumuşaqdır, çox ətirlidir. İnanılmaz dərəcədə ləzzətlidir. Pişirib siz də yoxlaya bilərsiniz. Pişirəcək olanlara öncədən müş olsun. Videonu bəyənərək kanalıma dəstək olmağı unutmayın. Sağ olun.